Qədim Ramana qəsəbəsində bir il ərzində görülən işlər onun simasını xeyli dəyişib. Təbii ki, qəsəbənin tarixi siması qorunmaqla bura gələnlərin hər biri qədim tariximizə səyahət imkanı əldə edir. Min dəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır. Küçələr abadlaşır, asfalt örtüyü yenilənir. Artıq bir ildir davam edən yenidən qurma işləri Ramana qəsəbəsinin qədim tarixini saxlamaqla həyata keçirilir. Xüsusi arxitektur görünüş verilməklə aparılan işlərin nəticəsi göz önündədir. Ramana dünyanın turistik şəhərlərinə bənziyir. Bakı və ətraf qəsəbələrin abadlaşdırılması istiqamətində görülən işlər hal-hazırda olduğumuz Ramana qəsəbəsində də sürətlə davam edir. Burada artıq görülən işlər çərçivəsində qəsəbədə yerləşən mindən çox evin dam örtüyü və fasad hissəsi təmir olunub. Eyni zamanda bu işlərlə paralel olaraq qəsəbənin asfalt örtüyü də yenilənir. Yol kənarlarına xüsusi olaraq dekorativ ağaclar əkilir. Eyni zamanda xüsusi qrafit rəsimlərdən istifadə olunur. Abadlaşdırılma işləri zamanı qəsəbədəki evlərin pəncərələri fərqli rənglərlə boyanır. Dekorativ dibçəklər qoyulur, dalanlara qəmbər daşlar döşənir. Neft mədənlərinin arasında yerləşən bu qəsəbə 14-cü əsrə aid qədim məscidi və Ramana qalası ilə seçilir. Yarım əsrdən çox yaşı olan qəsəbədəki yenidən qurma işləri ən çox yerli sakinlərin ürəyincədir. Mənim 57 yaşım var, mən belə şeyi görməmişəm ki, küçəyə bu cür daş düzülsün, buralar töp, palçıq, torpaq olurdu, qum olurdu, yayda toz olurdu. İndi şükür Allah'a ki, tərtəmiz olacaq. Kəndə gələnlər çoxalacaq. Onsuz da kəndə gələnlər olurdu. Sadəcə olaraq qalanı ziyarət edib çıxıb gəyirdilər. Qabaq çox dağıntı idi, pis gündə idi, sökülürdü, evimiz uçulurdu. Şükür Allah, hamısı gözəldi, qəşənd eləyiblər. Allah razı olsun onlardan. Malalar sökülüb, pəncərələr düzəlib, yollarımız düzəlib. Ramanadakı təmir işlərində yaxından iştirak edən memar Emin Ələkbərov deyir ki, əsas hədəf qəsəbənin qədim ənənələrini qorumaqdır. Buna qədər ki, bərpa olunan qəsəbələrdə olan elementlər təkrar olunmasın və özünə məxsusluğunu çalışırıq ki, burada qoruyaq. Ümumdə belə vəzifələrdən biridir ki, burada o həmin yerli sənətkarları bu işə cəlb eləmək. Və gördüyümüz kimi bu artıq burada olan divar təsviri bu yerli sənətkarların əl işləridir. Qəsəbədə həyata keçirilən abadlıq yenidən qurma işləri yaxın aylarda yekunlaşacaq. Gələcəkdə Ramananın turizm marşrutuna salınması nəzərdə tutulur. Əhməd Məmmədov, Şəhriyar Əhmədli, ATV Xəbər.